Herkese salam, kanalıma tekrar yeniden hoş gelmişsiniz. Bugün 3 ve 4 dizli qammaların 3 halına bakacağız ve həmin o qammalarda esas hissələr ve onların dönmelerini aydınlaştırmaya çalışacağız. Zähmet olmasa ev tapşırığını yazdığınız defterlerinizi açın, gəlin beraber başlayaq. Birinci elbette ki, majordan başlayacaq. Gəlin, hatırlayaq majorun 3 halını, düzdür. Natural, harmonik ve melodik. Natural halda heç bir dəyişiklik baş vermirdi. Harmonik halda yuxarı ve aşağı gedərkən 6-cı pili yarım ton bəmləşirdi. Melodik halda isə yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermirdi. Aşağıya geri qayıtdığımız zaman isə 6-cı ve 7-ci pillələr yarım ton bəmləşirdi, düzdür. Sən işləyirsən, okey işləyirsən. Gəlin baxaq, hal-hazırda ekranda La majoru görürsünüz. Yeri gəlmişkən ötən dərsdə unutduq qeyri sabit səslərin sabit səslərə həllini etməmişdi. Amma burada çətin heç nə yoxdur. Bu dərsdə baxacağımız qammalarda onu da aydınlaşdırmağa çalışacağım. Deməli La major 3 dənə işarəmiz var. Düzdür? Fa diyez, do diyez və sol diyez. Natural halda heç bir dəyişikliyi baş vermir. Yəni La, si, do diyez, re, mi, fa diyez, sol diyez, la, sol diyez, fa diyez, mi, re, do diyez, si, la. Düzdür? Harmonik halda isə 6-cı pilə yarım ton bəmləşəcək. La majorun 6-cı piləsinə də fa diyezdir. Barmaqlarınızdan sayıb, yəni gözünüzün qarşısında notlarla da sayıb bir-bir çıxa bilərsiniz. Qeyri sabit səsləri sabit səslərə də həll eləyək. 2-1-ə, 4-3-ə, 6-5-ə, 7-də 1-ə həll olunacaq. Düzdür? Si, la, re, do diyez, fa diyez, mi. Dərs oxumaq lazımdır. Sol diyez, la. Harmonik halda isə belə olmuş olacaq. 6-cı piləsi fa diyezdir, yarım ton bəmləşdirir, olmuş olacaq fa bekar. Yəni, la, si, do diyez, re, mi, fa bekar, sol diyez, la, sol diyez, fa bekar, mi, re, do diyez, si, la. Düzdür. İndi melodik halına baxırıq. Melodik halında isə yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Geriyə qayıtdığımız zaman isə 6-cı və 7-ci pilələri yarım ton bəmləşəcək. Yəni, la, si, do diyez, motosikl. Qutardın. Okay. La, si, do diyez, re, mi, fa diyez, sol diyez, la, sol bekar, fa bekar, mi, re, do diyez, si, la. Düzdür. İndi gəlin La majorda əsas üç səslər və onların dönmələrinə baxaq. Deməli, birinci tonika üç səsi, tonika səksd akordu və tonikanın kvart səksd akordu belə olmuş olacaq. Ayda, ümid edirəm ki, mikrofon heç olmur. La, do diyez, mi, do diyez, mi, la, mi, la, do diyez. La majorun 4-cü piləsindən de la, si, do diyez, re, düzdür, re səsinə olmuş olacaq. Subdominanta 3 səsi və onun dönmələri. Re, fa diyez, la, re, fa diyez. İndi dominanta piləsini tapaq. La majorun dominanta piləsi 5-ci piləsi, yəni la, si, do diyez, re, mi. Düzdür, indi olmuş olacaq. Mi, sol diyez, si, sol diyez, si, mi, si, mi, sol diyez. İndi La majorun paralel minoru hansı olmuş olacaq? La səsindən kiçik tersiyə aşağı düşək. Düzdür, 1,5 ton. Bunu ötən dərslərdən xatırlayırıq da majorun minorunun tapılması qaydası, düzdür. La səsindən kiçik tersiyə aşağı düşdüyümüz zaman fa diyezə düşəcək. Yəni, La majorun paralel minoru fa diyez minordur. Gəlin, minorun da 3 halını xatırlayaq. Natural halında majorda olduğu kimi heç bir dəyişiklik baş vermir. Harmonik halda yuxarıya çıxdığımız zaman 7-ci pilə yarım ton zilləşir. Yuxarıya çıxdığımız zaman və aşağıya geri qayıtdığımız zaman. Melodik halda isə yuxarıya çıxdığımız zaman 6-cı və 7-ci pilələr yarım ton zilləşir. Geriyə qayıtdığımız motosikl. Əziz motosikl sürən. Zəhmət olmasa, çıx get. Melodik halda isə yuxarıya çıxdığımız zaman 6-cı və 7-ci pilələr yarım ton zilləşir, geriyə qayıtdığımız zaman isə natural hala geri qayıdır, düzdür. İndi hal-hazırda ekranda fa diyez minoru görürük. Gəlin natural halına baxaq. Deməli, belə olmuş olacaq. La majorda 3 dənə işarəmiz var, düzdür. Fa diyez, do diyez, sol diyez. Eyni ilə o fa diyez minorda da var. Yəni, fa diyez, sol diyez, la, si, do diyez, re, mi, fa diyez, mi, re, do diyez, si, la, sol diyez, fa diyez. Harmonik halda 7-ci pilə yarım ton zilləşir. Fa diyez minorun 7-ci piləsi natural halında nidir. Onu yarım ton zilləşdirəndə olmuş olacaq mi diyez. Yəni, fa diyez, sol diyez, la, si, do diyez, re, mi diyez, fa diyez, mi diyez, re, do diyez, si, la, sol diyez, fa diyez. Düzdür. İndi gəlin baxaq melodik halına. Melodik halında yuxarıya çıxdığımız zaman 6-cı və 7-ci pilələr yarım ton zilləşəcək. 7-ci piləmiz mi-dir, düzdür. Onu yarım ton zilləşdirəndə harmonikdə olmuş oldu mi-diyez. 6-cı piləsi isə re-dir. Re-ni də yarım ton zilləşdirəndə olmuş olacaq re-diyez. Deməli,
Fa diyez, sol diyez, la, si, do diyez, re diyez, mi diyez, fa diyez. Geriyə qaytardığımız zaman 6-7-ni natural hala geri qaytarırıq. Yəni, zilləşdirdiyimiz pillələri natural hala geri qaytarmaqdan ötürü biz onun qarşısına bekar əlavə edəcəyik. Belə olacaq. Fa diyez, mi bekar, re bekar, do diyez, si, la, sol diyez, fa diyez. Düzdür. Yeri gəlmişkən, qeyri-sabit səslərin sabit səsləri həllinə də baxmış olaq. Burada harmonik halda baxmış olacaq. Necə ki, dominant üç səsini biz harmonik halda qururuqsa, minorda. Eyni ilə qeyri-sabit pillələrin sabit pillələri həlli sistemində də minorda. Orada harmonikləşdiririk 7-ci pilləni. Yəni, sol diyez, fa diyez, si, la, re, do diyez, mi diyez, fa diyez, mi diyez, fa diyez. Düzdür. Çünki mi diyez 7-ci pillədir və harmonik halda olmuş olacaq. İndi gəlin əsas üç səslər və onların dönmələrini qurmuş olaq. Deməli, belə olacaq. Fa diyez, la, do diyez, tonika üç səsisi. La, do diyez, fa diyez, do diyez, fa diyez, la. Düzdür. Davam edirik. İndi biz subdominant üç səsi və onun dönmələrini qurmuş olacaq. Fa diyezin onun dördüncü pilləsi C-dir. Düzdür, olmuş olacaq. Si, re, fa diyez, re, fa diyez, si, fa diyez, si, re. İndi dominanta pilləsi fa diyez minorun 5-ci pilləsi olmuş olacaq do diyez. Düzdür, olmuş olacaq do diyez, mi diyez, sol diyez. Mən niyə görə mi diyez yazmışam? Çünki boğazım ağrıyır, hava bir dəmcə soğuyan kimi xəstələnirəm. Niyə görə mi diyez yazmışam? Çünki fa diyez minorda 7-ci pillə mi-dir. Düzdür, onu biz harmonikləşdirəndə mi diyez olmuş oldu. Deməli, belə olacaq. Do diyez, mi diyez, sol diyez. Mi diyez, sol diyez, do diyez, sol diyez, do diyez, mi diyez. İndi baxırıq 3 bimolli qammamız olan mi bimol major qammasına. Mi bimol majorda, həmçində onun paralel minoru olan do minorda 3 bimolumuz var. Si bimol, mi bimol və la bimol. Natural halda heç bir dəyişiklik baş vermir, yəni belə olacaq. Mi bimol fa, sol, la bimol, si bimol, do, re, mi bimol, re, do, si bimol, la bimol, sol, fa, mi bimol. Düzdür. İndi biz baxacaq harmonik halına. Harmonik halda majorda 6-cı pillə yarım ton bəmləşir. Mi bimol majorun 6-cı pilləsi do-dur. Yarım ton bəmləşdirəndə olmuş olacaq do bimol. Hal-hazırda ekranda görürsünüz. Yəni, mi bimol fa, sol, la bimol, si bimol, do bimol, re, mi bimol, re, do bimol, si bimol, la bimol, sol, fa, mi bimol. Düzdür. İndi biz baxacaq melodik halına. Yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Aşağıya geri qayıtdığımız zaman isə 6-cı, 7-ci pillələr yarım ton bəmləşir. Yəni, mi bimol, fa, sol, la bimol, si bimol, do, re, mi bimol, re bimol, do bimol, si bimol, la bimol, sol, fa, mi bimol. Düzdür. Qeyri sabit pillələrin sabit pillələri həll edə. Yenə əvvəlki qaydada 2-1-ə, 4-3-ə, 6-5-ə, 7-1-ə. Yəni, fa, mi bimol, fa, mi bimol. Fa, mi bimolə geçmiş olacaq. La bimol, solə gedəcək. Do, si bimolə gedəcək. Re, mi bimolə geçmiş olacaq. Əlbəttə ki, bunların hər birini solfeccio etmək lazımdır. Yəni oxumaq lazımdır. Mən sadəcə burada göstərirəm, yəni oxumuram. Amma əlbəttə ki, dərsdə bunların hər birini uşaqlar oxumalısınız. İndi gəlin əsas üç səslər və onların dönmələrini quraq. Hal-hazırda ekranda görürsünüz. Deməli, belə olacaq. Mi bimol... Mi bimol, sol, si bimol. Düzdür. İndi onların dönmələri, daha doğrusu tonika üç səsinin dönmələri, tonikanın seks akordu və tonikanın kvar seks akordu. Düzdür. Sol, si bimol, mi bimol, si bimol, mi bimol, sol. İndi biz tapacaq subdominanta pilləsini, olmuş olacaq la bimol. Düzdür, mi bimol majorun dördüncü pilləsindən de la bimoldur. Deməli, belə olmuş olacaq. La bimol, do, mi bimol, do, mi bimol, la bimol, mi bimol, la bimol, do. İndi dominanta pilləsi mi bimol majoru nədir? Si bimoldur. Deməli, belə olmuş olacaq. Si bimol, re, fa. Re, fa, si bimol. Fa, si bimol, re. Düzdür. İndi biz nəyə baxacaq? Do minora baxmış olacaq. Mi bimol majorun, əvvəldə də dedik ki, mi bimol majorun paralel minoru hansıdır? Do minordur, düzdür. Do minorda da mi bimol majorda olduğu kimi neçə dənə işarəmiz vardı? 3 dənə bimol işarəmiz vardı, düzdür. Si bimol, mi bimol, la bimol. Gəlin, başlayaq. Do minorda deməli belə olmuş olacaq. Do, re bimol, mi bimol, fa, sol, la bimol, si bimol, do. Do, si bimol, la bimol, sol, fa, mi bimol, re, do. İndi biz baxacaq harmonik halına. Harmonik halda 7-ci pillə yarım ton zilləşir, düzdür.
Dominorun 7-ci piləsi nədir? Pilli olaraq biz natural halında tapırıq ki, si bemoldur. Pilli olaraq si bemol piləsidir, düzdür? Hal-hazırda ekranda da görürsünüz. Biz onu yarım ton zilləşdirəndən necə olmuş olacaq? Bekar olmuş olacaq, düzdür? Bemol piləsini yarım ton zilləşdirməli isə, deməli onun qarşısına bekar əlavə eləməkdir. Deməli belə olacaq. Do, re, mi bemol, fa, sol, la bemol, si bekar, do, do, si bekar, la bemol, sol, fa. Do, si bekar, la bemol, sol, fa, mi bemol, re, do. Düzdür? İndi melodikala baxırıq. Yuxarıya çıxdığımız zaman 6-cı və 7-ci pilələr yarım ton zilləşir, düzdür? Deməli bekar etmiş olacaq. Nəyə görə? Çünki 16-cı piləsi la bemoldur, 7-ci piləsi si bemoldur. Natural hala baxanda görəcək ki, 6-cı pilə la bemoldur, 7-ci pilə si bemoldur. Yəni işarəli pilələrə düşür, düzdür? Deməli onları zilləşdirmək üçün qarşılarına bekar əlavə eləməliyik. Hal-hazırda ekranda görürsüz. Yəni belə olacaq. Do, re, mi bemol, fa, sol, la bekar, si bekar, do, do, si bemol, la bemol, sol, fa, mi bemol, re, do. Düzdür? İndi gəlin qeyri-sabit səslərin sabit səslərə həllinə də bir dənə baxaq. Re, do. Deməli 2-1-ə gedəcək. Re, do-ya gedəcək. Fa, mi bemol-a gedəcək. La bemol, sol-a gedəcək. Si bekarda do-ya getmiş olacaq. Nəyə görə si bekar deyirəm? Bir daha vurğulayıram. Minorda daha çox harmonik halından istifadə olunur və si bekar ona görə demiş olur. İndi gəlin əsas üç səslər və onların dönmələrinə baxaq. Düzdür? Do minorda 1-ci pillə tonik üç səsi. Deməli belə olacaq. Do, mi bemol, sol. Mi bemol, sol, do. Sol, do, mi bemol. 4-cü piləsi nədir? Fa-dır. Deməli, fa, la bemol, do. La bemol, do, fa. Do, fa, la bemol. 5-ci piləsi nədir? Sol-dır. Harmonik halda, natural halda sol, si bemol, re olmuş olacaq. Biz bunu harmonik halda götürəndə belə olacaq. Sol, si bekar, re. Hal-hazırda ekranda görürsünüz. Si bekar, re, sol. Re, sol, si bekar. Beləliklə də do minora da baxmış olduq. İndi gəlin biz baxaq nəyə? Baxmış olacaq 4 işarəli tonallıqlarımıza. Birinci baxacaq. Riski nəfəs ala bilmədimi? Olur məndə belə şeylər hələ də keçməyib. Okay. İndi gəlin 4 diyezli qammamıza baxaq. Mi major qammasına baxacaq. Mi major və onun paralel minoru olan mi səsindən kiçik tez aşağı düşəndə hara düşəcək? Do diyez səsinə düşəcək. Yəni mi major və do diyez minora baxacaq. Mi major və do diyez minorda hal-hazırda ekranda görürsüz. 4 işarəmiz var. Fa diyez, do diyez, sol diyez, re diyez. Natural halında belə olacaq. Mi majordan söhbət gedir. Mi, fa diyez, sol diyez, la, si, do diyez, re diyez, mi, re diyez, do diyez, si, la, sol diyez, fa diyez, mi. Düzdür? Natural halında heç bir dəyişikliyi baş vermir. 4 dənə diyez işarəsini ifa edirik və onunla da kifayətlənirik. İndi harmonik halına baxırıq. 6-cı pilə yarım ton bəmləşəcək. Yəni, 6-cı piləsi mi majorun nədir? Diyezli pilləyə düşür, do diyezə düşür, düzdür? İndi onu yarım ton bəmləşdirməkdən ötürü qarşısına bekar əlavə eləyəcək. Yəni, belə olacaq. Mi, fa diyez, sol diyez, la, si, do bekar, re diyez, mi, re diyez, do bekar, si, la, sol diyez, fa diyez, mi. İndi biz baxacaq melodikanına. Yuxarıya çıxdığımız zaman heç bir dəyişikliyi baş vermir. 4 dənə diyez işarəsi nəzərə alaraq ifa edirik. Yəni, mi, fa diyez, sol diyez, la, si, do diyez, re diyez, mi. Geriyə qayıtdığımız zaman 6-cı və 7-ci pilələr yarım ton bəmləşir. Yəni, 6-cı piləsi do diyezdir, düzdür, 7-ci piləsi re diyezdir. Aşağıya düşdüyümüz zaman olmuş olacaq re bekar, do bekar. Yəni, mi, re bekar, do bekar, si, la, sol diyez, fa diyez, mi. Qeyri sabit səslərin sabit səsləri həlli də belə olmuş olacaq. Fa diyez, mi, la, sol diyez, do diyez, si, re diyez, mi. Düzdür? İndi nəyə baxacaq? Əsas üç səslər və onların dönmələri. Yəni, mi, sol diyez, si, sol diyez, si, mi, si, mi, sol diyez. Mi majorun 4-cü piləsi nə olmuş olacaq? Mi, fa diyez, sol diyez, la. Düzdür? İndi subdominanta yəni qururuq. La, do diyez, mi, do diyez, mi, la. Mi, la, do diyez. İndi dominantanı qurmuş olacaq. Mi majorun 5-ci piləsi nədir? Mi, fa diyez, sol diyez, la, si. Deməli, si səsindən quracaq. Barmağım çatsın, hardan quraq? Həm. Si, re diyez, fa diyez. Re diyez, fa diyez, si. Fa diyez, si, re diyez. Və bununla da mi majoru aydınlaşdırmış olduq. İndi isə gəlin baxaq. Do diyez minora. Düzdür? Mi majorun paralel minoru nə idi? Do diyez minoruydu. Hal-hazırda ekranda görürsünüz. Deməli, do diyez minorda da mi majorda olduğu kimi 4 dənə diyezimiz vardı və həmin o diyezləri ifa etməklə kifayətlənəcək. Yəni, belə olmuş olacaq. Natural haldan söhbət gedir.
Do diyez, re diyez, mi, fa diyez, sol diyez, la, si, do diyez, si, la, sol diyez, fa diyez, mi, re diyez, do diyez. Harmonik halda 7-ci pilə yarım ton zilləşir. Yəni, si olmuş olacaq nə? Si diyez, 7-ci pilə səsi idi axa, deməli belə olacaq. Do diyez, re diyez, mi, fa diyez, sol diyez, la, si diyez, do diyez, si diyez, la, sol diyez, fa diyez, mi, re diyez, do diyez. Düzdür. Melodik halında isə 6-cı və 7-ci pilələr yarım ton zilləşəcək. 6-cı piləsi la-dır, 7-ci piləsini artıq bilirik ki, si-dir, düzdür. Ağ pilələrə düşür. Onları zilləşdirəndə qarşılarına diyez əlavə eləmiş olacaq. Yəni, si diyez eləmişdir, artıq bilirik. 6-cı piləsi la, la diyez olmuş olacaq. Yəni, do diyez, re diyez, mi, fa diyez, sol diyez, la diyez, si diyez, do diyez. Geriyə qayıdanda onları natural hala geri qaytarmaqdan ötürü qarşılarına nə əlavə etmiş olacaq? Bekar. Yəni, do diyez, si, bekar. La bekar, sol diyez, fa diyez, mi, re diyez, do diyez. Düzdür. İndi isə qeyri-sabit səslərin sabit səsləri həllinə də bir dənə baxmış olaq. Deməli, belə olmuş olacaq. Re diyez, do diyez, fa diyez, mi, la, sol diyez, si diyez, do diyez. Nəyə görə belə oxudum? Çünki si diyez bir də vurğulayıram harmonik halda götürdüyüm üçün. İndi gələn əsas üç səslər və onların dönmələrinə baxaq. Deməli, do diyez, mi, sol diyez, mi, sol diyez, do diyez, sol diyez, do diyez, mi. İndi olmuş olacaq subdominant havanın dövmələri. 4-cü pinəmiz nədir? Fa diyezdir. Fa diyez, la, do diyez. La, do diyez, fa diyez. Do diyez, fa diyez, la. Do diyez minorun 5-ci piləsi nədir? Sol diyezə düzdür. Harmonik halda əvvəlcə naturalı göstərim. Demək, natural da sol diyez, si, re diyez olmuş olacaq, düzdür. Amma əgər harmonik halda bunu ifa etmək istəyiriksə, deməli, sol diyez, si diyez, re diyez. Si diyez, re diyez, sol diyez. Re diyez, sol diyez, si diyez. İndi isə la bemol majora baxacaq. Niyə? Çünki la bemol majör 4 bemollü qammamızdır, düzdür. La bemol majorda la bemol majör və onun paralel minoru olan fa minora baxmış olacaq. La bemol majorda la bemol səsindən kiçik tersiyə aşağı düşəndə hara düşmüş oluruq? Fa səsinə düşmüş oluruq, düzdür? Yəni la bemol majör və fa minor. Gəlin baxaq. Deməli la bemol majorda və fa minorda 4 dənə bemolumuz var dedik. Düzdür? Si bemol, mi bemol, la bemol, re bemol. Natural halında yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Açar işarələrini ifa edirik və onları da kifayətləndirik. Yəni, hardan ifa etsəm, Allah xoş gedər. La bemol, si bemol, do, re bemol, mi bemol, fa, sol, la bemol, sol, fa, mi bemol, re bemol, do, si bemol, la bemol, düzdür. İndi harmonik hala baxırıq. 6-cı pilə yarım ton bəmləşir. La bemol majorun 6-cı piləsi fa-dır. Yarım ton bəmləşdirəndə olmuş olacaq fa bemol. Ağ piləyə düşür, düzdür. Biz onu yarım ton bəmləşdirəndə olmuş olacaq fa bemol. Yəni, la bemol, si bemol, do, re bemol, mi bemol, fa bemol, sol, la bemol, sol, fa bemol, mi bemol, re bemol, do, si bemol, la bemol. Melodik halda yuxarıya çıxdığımız zaman heç bir dəyişiklik baş vermir. Geriyə qayıtdığımız zaman 6 və 7-ci pilələr yarım ton bəmləşəcək. 6-cı piləsi artıq bilirik ki, fa-dır, natural halında fa-dır. 7-ci piləsi isə soldur. Həmin bu pillələri yarım ton bəmləşdirmək üçün qarşılarına daha dəqiq bemol işarəsi əlavə olunur. Yəni, la bemol, si bemol, do, re bemol, mi bemol, fa, sol, la bemol, sol bemol, fa bemol, mi bemol, re bemol, do, si bemol, la bemol. Düzdür. Qeyri-sabit səslərin sabit səslərə həlli isə belə olmuş olacaq. Si bemol, la bemol, re bemol, do, fa, mi bemol, sol, la bemol. İndi isə gəlin baxaq əsas üç səslər və onun dövmələrinə. Yəni, la bemol majorda tonika üç səsli, la bemol, do, mi bemol, do, mi bemol, la bemol, mi bemol, la bemol, do. Subdominant üç səsi olmuş olacaq re bemol səsi, düzdür. Daha doğrusu, subdominant pilləsi olmuş olacaq re bemol, düzdür. Re bemol, fa, la bemol. Fa, la bemol, re bemol, la bemol, re bemol, fa. İndi isə baxaq dominanta. La bemol majorun dominanta pilləsi mi bemoldür, düzdür. Bemol, sol, si bemol. Sol, si bemol, mi bemol. Si bemol, mi bemol, sol. Düzdür. İndi isə gəlin baxaq la bemol majorun paralel minora olan fa minora, düzdür. Deməli, fa minorda neçə dənə işarəmiz oldu? La bemol majorda olduğu kimi 4 dənə bemol işarəmiz var, düzdür. Si bemol, mi bemol, la bemol və re bemol. İndi gəlin natural halına baxmış olaq. Deməli, belə olacaq. Bunu düşürdürəm, çıxardıram. Hə. Fa, sol, la bemol, si bemol, do, re bemol, mi bemol, fa, mi bemol, re bemol, do, si bemol, la bemol, sol, fa. Düzdür. Harmonik halda 7-ci pilə yarım ton zilləşir. Fa minorun 7-ci piləsi nədir? Mi bemoldür, düzdür. Bemol işarəli, yəni törəmə pilləyə düşür, qara pilləyə düşür, bemol pilləsinə düşür. Onu biz zilləşdirmək üçün qarşısına bekar əlavə edəcək. Yəni, fa, sol, la bemol, si bemol, do, re bemol, mi bekar, fa, mi bekar, re bemol, do, si bemol, la bemol, sol, fa. Düzdür. İndi, boynumu sındırdım ya.
İndi sən melodik halına baxaraq, düzdür, yuxarıya çıxanda 6-cı və 7-ci pillələr yarım ton zilləşir. Yəni, fa, sol, la bemol, si bemol, do, re bekar, mi bekar, fa, mi bemol. Aşağı düşdüyümüz zaman natural hala geri qayıdır. Fa, mi bemol, re bemol, do, si bemol, la bemol, sol, fa. Düzdür. Geri sabit səslərin sabit səslərə həlli isə belə olacaq. Sol, fa, si bemol, la bemol, re bemol, do, mi bekar, fa. Mi bekar, fa. Düzdür. İndi gəlin baxaq əsas üç səslər və onların dönmələrinə. Düzdür. Deməli, belə olacaq. Mikrofon mənim axırıma çıxacaq. Fa, la bemol, do. La bemol, do, fa. Do, fa, la bemol. Düzdür. Fa minorun 4-cü pilləsindən də subdominant pilləsi si bemoldur. Deməli, belə olmuş olacaq. Si bemol, re bemol, fa. Re bemol, fa, si bemol. Fa, si bemol, re bemol. İndi dominanta pilləsi nə olmuş olacaq fa minorun? 5-ci pilləsi, yəni do-dur, düzdür, belə olacaq. Natural halda belə olur. Do, mi bemol, sol. Harmonik halda do, mi bekar, sol. Mi bekar, sol, do. Sol, do, mi bekar. Yəni, sonun üstü olmuş olur. Dominant kvart, sext akord, düzdür. Dominant üçəsi, dominant sext akord və dominant kvart, sext akord olmuş oldu. Ümid edirəm ki, heç bir səhvimiz çıxmayıb. Əgər hansısa suallarınız varsa, aşağıya şərh olaraq yaza bilərsiniz. Əlimdən gəldiyi qədər cavablandırmağa çalışacağım. Bu dərs videomuzda bu qədər. Kanala abunə olub, videoları bəyənib, paylaşmağı unutmayın. Növbəti videolarda görüşürük. Hələlik.